Ümumdünya Səhiyyə Təşkilatının immunlaşdırma üzrə strateji məsləhətçi qrupu koronavirusa qarşı peyvəndin üçüncü dozasına ehtiyacı olan bir qrup şəxsin adını açıqlayıb. Milli Aztrendə istinadən bildirir ki, bu barədə The New York Times qəzeti xəbər verib. Xüsusilə immuniteti zəif olan insanlar üçün COVID-19 qarşı əlavə dərman dozası tövsiyə olunur. Bu tövsiyə Pfizer-BioNTech, Moderna, AstraZeneca, Jovis Health, Johnson Johnson, Sinopharm və Sinovac vaksinləri vurduran hər kəsə aiddir. Bundan əlavə, Çin vaksinləri olan Sinovac və ya Sinopharm ilə peyvənd olunan 60 yaşdan yuxarı insanların üçüncü dozası ilə peyvənd olunması məsləhət görülüb.